İlillərdir ki, xalqımız Yazın gəlişini bayram edir. Əsrlərin sınağından çıxmış adət-ənənələrini qoruyub yaşadır. Qazaxrayönücra hakimiyyətinin və Qazax Tovuz Regional Mədəniyyət İdarəsinin Qazax rayonu üzrə nümayəndəliyinin birgə təşkilatçılığı ilə Novruz bayramına həsr olunmuş "Bahar istəklimsən, başdan binadan" adlı ümum rayon tədbiri keçirilib. Qəlağəmlər bayram münasibəti ilə keçirilən ümum rayon tədbiri ilə əlaqədar şəhərin mərkəzində, o cümlədən tədbirin bilavasitə keçirildiyi yerdə, rayon mədəniyyət mərkəzinin qarşısındakı meydanda, ətraf bağ və parklarda səliqə-səhmlər yaradılıb, mədəniyyət mərkəzinin qarşısındakı geniş meydanda Novruz bayramına həsr edilmiş bannerlər yerləşdirilib. Bayram tonqallı çatılıb, alaçıqlar quraşdırılıb, xalça salınıb. Xalçanın üzərinə rayonun adətənənələrini əks etdirən qədim əşyalar qoyulub. Bayram tədbirində Qazax rayon icra hakimiyyətinin rəhbərlikçiləri, rayonun Qazax rayon... Nizirə Həkimiyyəti yanında yerli məshvərət şurasının üzvləri, gənç könüllülər təhsil, səhiyyə, mədəniyyət müəssədlərinin işçiləri, şəhid ailələri, qazilər, gənclər, rayonun hüquq mühafizə orqanlarının rəhbərləri, rayon iqtisadiyyatı və kütləvi informasiya vasitələri nümayəndələri iştirak ediblər. Çosa keçər və Bahar qızı tərəfindən rayon rəhbərliyinin və qonaqların qarşılanması ilə bayram tədbirinə start verilib. İlkin olaraq Çosa keçər, Bahar qızı zurnaçılar rayon rəhbərliyini qarşılayıb, təbriklərini çatdırıb və yumurta döyüşdürüblər. Bayram tədbiri Qaraqod iştirakçıları Novruz bayramı münasibətilə təbrik edib, səmimi mürəkkəslərini çatdırıb. Bayram tonqal alovlandırılıb. Milli geyimli gənclər ocağın ətrafında yallı rəqs ediblər. Daha sonra tədbir mədəniyyət mərkəzinin böyük zalında konsert proqramı ilə davam etdirilib. Konsert proqramından özə çıxış edən Qazax rayonu üzrə hakimiyyəti başçısının birinci müavini, icra başçısının səlahiyyətlərini müvəqqəti icra edən Məmməd Əliyev qeyd edib ki, Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında 2020-ci ilin 27 sentyabrında başlayıb. 10 noyabrında Şanlı zəfərlə başa çatan Vətən müharibəsindəki qələbədən. Sonra Azərbaycan xalqının Novruz artıq 4 ildir ki, qələbə sevincilə qeyd edir. 2023-ün 19-20 sentyabr tarixlərində Azərbaycan Respublikasının silahlı qüvvələri tərəfindən Qarabağ iqtisadi rayonunda keçirilən lokal xarakterli antiterror tədbirləri zamanı qazandığımız şanlı zəfərdən sonra bu ilki Novruz bayramı daha fərqlidir. Bu gün ölkəmizin hər bir bölgəsində olduğu kimi Şuşada, Xancənddə, Xocalıda bayram şənlikləri keçirilir. Bayram tonqallara lovlandırılır. Ta qədəmdən xalqımız Nənsevimli bayramlarından olan Ulu Novruzun gəlişi respublikamızın hər yerində olduğu kimi Qazax rayonunda da xoş əhval-ruhiyyə, günün xoşluğu yaradıb. Elvin Qudratov, Camran Əsçiparalı, Rəfət Tağıyev bu gün informasiya proqramı üçün.